Kəlbəcərdə yük avtomobili dərəyə aşıb ölən var Kanal 10 TV reporta istinadən xəbər verir ki, hadisə rayonun Yanşaf kəndi ərazisində qeydə alınıb. Belə ki, Neftçala rayon sakini Məzmun İsrafilov idarə etdiyi KAMAZ markalı avtomobili dərəyə aşırıb və nəticədə sürücü hadisə yerində ölüb. Kəlbəcər rayon polis şöbəsində araşdırma aparılır. Kanal 10 TV, Kəlbəcər.